Hər kəsə salam. YouTube kanalıma və növbəti vloguma xoş gəlmisiniz. Bu artıq istirahət vloglarından olan son vlogdur. Bundan sonra artıq evdən vloglar paylaşacağam. Deməli, bir həftəlik gəzintimizin axırıncı dayanacağı şimal rayonları idi. İndi biz Qaxın yolunu tutmuşuq. Qəbələdə artıq evi təhfil verdik və çıxdıq. Hal-hazırda gedirik Qaxa. Əslində bizim planımız tam fərqli idi, qızlar. Biz düşünmüşdük ki, Lənkəran'dan sonra elə birbaşa Qaxa gedərik. Qızlar, Qaxda artıq evlə tapmışdıq, danışmışdıq evi amma ə, getmək məqamı gələndə evin yərisi rəsmiən türklər deməli dolandırıcılıq elədi. Biz belə başa düşdük ki bizə boşdur deyib, amma evdə adam var imiş, onlar çıxmaq istəmiyiblər. Mən biz yani belə başa düşdük. Çünki bizi çox türklər deməli oyaladı da, yəni yola verirdi. Zəng eləyirdik, bir dəfə belə danışırdı, bir dəfə elə danışırdı. Amma qəşəng ev idi, tapdığımız ev gündlük düzdü 150 manat idi. Qaxda ümumiyyətlə eşitmişəm ki, o tərəflərdə evlər bir az baho olur bu bəri yerlərə nisbətən. Amma iki ailə getmək fikrimiz var idi. Nə isə ki, orada belə problem çıxdı deyə biz Qaxı yox, Qəbələyə gedəsi olduq. Amma mən Qaxı daha çox istəyirdim. Qəbələdə çox olmuşdum, amma Qaxda olmamışdım. İlk dəfə idi olurdum. Artıq Qaxın yollarındayıq. Doğrudan qəşəng səhrin yeriydi. Yəni gündüzü belə normal səhrinlikdə idi də. Yəni isti deyildi, adamı yandırmırdı. Nə isə ki, orada qalmaq alınmadı, biz ona görə Qəbələdə qalmışdıq. İndi gedirik hal-hazırda İstisuya tərəf gedirik. Qaxın ən məşhur Qax, yəni İstisu ilə məşhur, məşhurdur da belə deyim. Ora gedirik. Bu zonaları da bəyəndim qızlar. E, yəni Qəbələdən Lənkərandan daha çox məyəndim, belə deyim. E, ən çox da səhərin olmasına görə gəldik, gün ortasında oturduq. Qaxda isti suya tərəf bir də nə istirahət mərkəzi var idi. Orda oturduq, çay içdik. Bu şəkildən aldığımız şirniyatı da özümüzlə götürmüşdük. Oturduq, çay içdik. Meşənin ortası idi, yəni günorta yeməyimizdə də qutab yedik. Yüngül yəni qida axtarırdıq. Elə ən münasib fikirləşdik ki, qutabı idi. Qutabları da qəşəng dadlı bişirilmişdi. Burada qutab biri ət qutab 60 qəpi idi. Göy qutab isə 50 qəpi idi. Bu isə qaxlıların girzli olan bir yeməyidir. Əlavə uşaqlar üçün döşbərə də sifariş vermişdik. Həm şorlu, həm də ətli sifariş vermişdik, amma mən elə çox bəyənmədim. Nə yalandayım. Bəki də çox yağda bişirilmişdi, elə də çox bəyənmədim. Bütün gün ortanı elə burada olduq, qızlar ə yaxşı sərin idi, dediyim kimi meşənin ortası idi. Adam heç getmək istəmirdi. Elə bütün gün ortanı burada keçirdik. Daha sonra axşam bu tərəflərdə yoldaşımın bir dostu var. Onlar Balakəndə yaşayırlar və bizi Zakatalaya dəvət eləyib. O işdən çıxıb axşam görüşəcəyimiz yerə gələcəyi idi deyə biz də de elə gündüz vaxtımızı burada öldürdük. İndi isə hazırlaşmışıq, artıq Zaqatalaya tərəf yola çıxırıq. Təəssüf ki, qaqta qalmaq alınmadı. Qalıb biraz məsəl üçün isti suda da müalicəyə getmək olardı. Təəssüf bu il alınmadı. İnşallah gələndə alınar. Düşünürəm ki, bəlkə də evləri qışdan danışsaq biraz ucuzluq olar, amma mövsümü gələndə demə var ki, iki qata qiymətlər qoyulur. Düzdür, yəni evin şəraitindən də çox şey asılıdır. Amma ki, məyə elə gəlir ki, mövsümü olanda daha da baha qiymətə deyirlər. Nə isə qızlar, gəldik, çıxdıq Zaqatalaya. Zaqatala da bəyəndim. Maraqlı küçələri var idi. Hoşuma gəldi. Havası da ayrı gözəli idi. Düzdür, qoxa nisbətən Zaqatala biraz isti idi. Amma yenə də anasından nəfəs almaq olurdu. Yoldaşımın dostu ilə, ailəsi ilə, yəni bir yerdə görüşdük. İndi isə gedirik burda yoldaşım da buranı tanıyır. Burada bir qədim çayevi var, dedilər. Çox qədimdən qalma bir çayevidir. Ora gedirik. Qızlar, səsime görə üzr istəyirəm. Səsimdə bir az problemlər var. Mən xəstələnmişəm, boğazımda ağrılar var. Elə rayondan gələndən xəstəyəm. Orda çox bulaq suyu filan çox içdik. Havamızı dəfələrlə bir həftə ərzində çox dəyişdik, ordan ora, ordan ora. Ona görə elə uşaqlar da xəstələnmişdilər. Mən özüm də xəstələnmişəm. Ona görə səsim yaxşı çıxmır. Bura da dediyim o qədim çay evidir. Belə maraqlı bir məkan idi görürsüz elə ilk e, girişdə də elən ilk vaxtda nə düzərilibsə onlarda qalıbdı. Daha sonra yoldaşımın dostunun e, həyat yoldaşı ilə düşdük çayın qırağına, biraz uşaqlar suda suya daş atdılar, oynadılar. Burada çay içdik. Daha sonra isə yemək üçün başqa bir yerə gedəcək. Burdakı bələdçilərimiz e, əli dostumuzdur onlarla bir yerdə. Belə bir yerə gətirdilər bizi. Adı adı dəqiq yadımda qalmadı. Hardasa olmalıdı adı indi görəcəyik. Tala, hə, Tala belə bir adı var idi. Gördüyünüz kimi belə şəhər səyağı restoranı idi, amma belə mənzərəli yerdə yerləşirdi. Hə, Tala Rooms. Məkanın adı belə gedirdi, Zakatala da yerləşirdi. Gəldik bura, buranı da çox bəyəndim. Uşaqlar üçün oyun yeri də var idi. Getdiyimiz məkanlarda elə ən önəmlisi oydu, çünki uşaqların başının qatılması üçün yaxşı idi da. Tək böyüklər üçün yer olanda uşaqlar sıxılır. Daha sonra keçdik belə kabinələrdə yəni ayırdırmışdılar. Sağ olsunlar, bizi ümumiylə çox gözəl qarşıladılar. Onlar da Bakıya gələndə həmişə biz burada görüşürük. Bir kəhfdə bundan qabaq görüşmüşdük. Onlar Bakıdadılar. Zakatalaya gedəndə onlar bizi qəşəng qarşıladılar. Belə bir saxsı qabın içində maraqlı yemək gətirdilər, qızlar. Çox dadlı idi. Bu da, desənzə Katalnaya özgü bir xass yeməkdir. Bu isə girsdir. Zakatallada da girs yedik, amma yenə deyirəm, mən elə də çox bəyənmədim. Amma restoranın yeməkləri ümumi götürəndə pis deyildi. Çox qəşəng idi. restorandan çıxdıq, yoldaşımın dostu gələ getdik. Onlar dediyim kimi Balakəndə yaşayırlar. Sağlıqlarına, qismət istəyən hər kəsə qisməti olsun. Yeni ev tikdirib və yoldaşıma təəkkid elədi ki, gedək evimi gör. Getdik ora, daha sonra getdik Balakən parkında da bir stəkan çay içdik, parkda biraz gəzdik. Axşam isə qalmaq üçün Zakatalda otel danışmışdıq. Yenə də elə yoldaşımın dostu tapmışdı. Çox gözəl yer idi. Qəbzdərə deyilən bir kənddə Osmanlı istirahət evi idi. Çox qəşəng şəraitdi. Otel idi, bəyəndik. Elə ancaq deyim ki, yatmağa getmişdik də, belə deyim. Gecəni keçirdik, səhər isə durduq. Hal-hazırda səhər yeməyinə gedirik. Yəni qiymətin içində səhər yeməyi də daxil idi. Bir günü 70 manat idi, 4 nəfərlik otaqda. Bir gün 70 manat idi. Amma yoldaşımın dostu tanışdıqla falan 60 manata salmışdılar. Yəni 60 manata içində də ə, səhər yeməyi çox yaxşı qiymətdə də belə deyim. Elə normalda məsəl üçün qaldığımız evlərə də 50-60 manat arası pul veririksək günlük. Amma orada belə deyim, yeməyi özümüzdən alırıq da. Burda yeməklə daxil, bu qiymət çox yaxşı idi. Yeməyə isə pendiri idi, yağ idi, qaymaq, bal və cem vermişdilər. Mən belə başa düşdüm ki, əlavə məsəl üçün yumurta falan kimnə istəsə o artıq pullandı. Belə səhər yeməyimizi yedik, hal-hazırda otağımıza qayıdırıq, yığışıb artıq bakeyə çıxırıq. Bak Yəni saat 12-yə qədər oteli, otağı boşaltmaq lazımdı. Otel yeni tikilibdi. Həyati falan da çox qəşəng idi. Otağın şəraiti də qəşəng idi. Əlavə uşaqlar üçün də şərait qurulmuşdu. Əmimə göstərəndə pis yerdə el idi. Hələ də tikintisi davam eliyirdi. Ayırı-ayrı otaqlar da var idi. Sonra belə belə başa düşdüm ki, biz düzdür ayrı otaqda qalırdıq. Elə otağımızın qapısı birbaşa çölə açılırdı. İndisə otağın içini göstərim sizə qızlar. Deməli, girişdə bir dənə belə otağı idi. Otaqdan da digər 2 otağa keçilirdi. Burada 2 nəfərlik otaq, burada da daha bir 2 nəfərlik otaq idi. Burada da belə 50 yumaq üçün yer. Ümumi götürəndə pis deyildi, yaxşı idi, amma biraz əşyaları inkişaf elətdirsələr yaxşı olar. Məsəl üçün paltar dolabı çox az idi. Yəni uzun müddət qalan adam üçün biraz e, kəsət yer olsa da, amma bir gün üçün, 2 gün üçün qalan adama yaxşı yer idi. Nəsə otağı təhvil verdik, hoteldən ayrıldıq. Hal-hazırda Bakının yolunu tutmuşuq, qızlar. Fikrimiz Bakıya qayıtmaq idi. Dədim kimi qızlar, Bakıya qayıtmaq istəyirdik, amma hava çox istidir yoldaşım dedi ki, bu hava ilə maşın sürmək biraz mənimə çətin olacaq. Fikirləşdik ki, gedək harasa, gündüzü orada keçirdək, axşamüstü artıq Bakıya yola çıxarıq. Əslində biraz da başqa bir fikrə düşdük, dedik bəlkə Tovuza gedək. Yoldaşım qıl Tovuzdandılar. Dedik bəlkə ora gedək, bir bir həftə də orada qalaq. Amma nə isə ki fikrimizdən sonra döndük fikirləşdik, elə Bakıya qayıtmaq ən yaxşısıdır. Mənim də evdə işlərim var idi. Uğrun dərnəkləri filan var. Yəni bir həftəlik ancaq çıxa bilmişdik. Deməli, elə yoldaşım yenə də dostu ilə əlaqə saxladı, dedi, məsləhətli, hara varsa dey, biz ora gedək. Yəni gündüz orada keçirdik. O da bizə Şəkidə, Şəki yaylası deyən bir yer var, oranı məsləhət bildi. Yəni yenə də qayıtdı Şəkiyə. Buranı Çox bəyəndim. Yəni bu gəzintidə ən çox bəyəndiyim yer qızlar bura oldu. Hər cürə şərait yaradılıb. Yəni belə uşaqlar üçün əyləncə yerləri var idi. Bunu dəqiq bilmirəm, nə deyirlər. Kanat olmalıdı məncə. Belə trosun üstündə uşaqlar həm o tərəfə, daha sonra bu istiqamətə doğru 2 dəfə e, belə deyim də sürüşdülər mehrin də getdi, mehrin balaca olmağına baxmayın. Yəni cəsarət göstəricidə konkret olaraq bu atraksiyanın qiyməti bir uşaq üçün 5 manat 50 qəpi idi. Qiymətlər belə götürəndə münasib idi. Yeməyi filan, onlar hamısı yəni münasib idi. Ondan da əlavə Yer çox möhtəşəm idi. Yəni belə bir yerin olduğundan mən xəbərim yox idi. İlk dəfə idi görürdüm. Otel qismi də var idi. Sonra uşaqlar üçün belə əyləncə yeri var idi. Bu hissələr artıq pulsuz yəni, idi. Yəni park idi. uşaqların mindikləri kanaddan böyüklər üçün də var idi qızlar. Hal-hazırda yuxarı şavalənin başına qalxmışıq. Yoldaşım bilet aldı. Böyüklər üçün isə 15 manat idi. Yoldaşım özünə bilet aldı. Mən nə yalan deyim, tam cəsarət eləyə bilmədim. Birdə ayaqqabım münasib deyildi. Yəni ayağımdan çıxa bilərdi də. Ona görə mən getmədim. Yoldaşım amma getdi yaradı, qızlar şalalıda, təbii şalalıda, söyün şalalıdı, yəni yaradılma şalalıdı. Daha sonra oturduq, yemək yedik. Burada bir maraqlı yemək sifariş vermişdi yoldaşım. Yeməyin adı səhv eləmirəmsə, şirəli quzu əti idi. Elə belə sifariş verdik, dedilər ki, gec hazır olur, da hardasa bir 40-45 dəqiqə gözləməlisiz. Biz də yenə də marağımıza düşmüşdü yemək də tikki gözləyirik. Elə o vaxta qədər də biraz gəzdik. Yoldaşım nə bilim kanata çıxdı. Çay fılan içdik. Artıq yeməyimiz hazırdı. Belə də qəşəng təqdim etməsi var idi. xoşuma gəldi. Yemək isə ayrıca dadlı idi. Bu gəzintidə ən belə dadlı yediyim yemək bu yemək oldu. Ümumiyyətlə dediyim kimi ən çox xoşuma gələn yerdə elə bura oldu. Burada da belə çəkiliş eləmişəm məkanın gözəlliyini göstərmək üçün belə başa düşdüm ki, tək yayda yox, qışda da fəaliyyət göstərir qızlar, çünki qapalı kabinlər var idi. Məsəl üçün fikir verdim ki, orada sobalar var da, yəni qışda işləyirlər ki, yəni o sobalarda o vaxta istifadə olunur. Bu hissəsi isə, görünən bu hissə isə qızlar otel hissəsidir ə otelin indi içi necə idi? Yəqin ki, yaxşı olar. Yəni içi necə idi bilmirəm, amma qiyməti falan bu barədə məlumatım yoxdur, amma mənə elə gəlir ki, elə passiv istirahət istəyən adam üçün bura ən münasib yerdir. Burada da belə katamaranlar falan var idi. Bir dəndə də belə körpü var idi qızlar. Mən də körpüyə belə rahat şəkildə düşmüşəm, amma körpü sandım belə asma körpü imiş. Başladı yırğalanmağa. Ani moment qorxmuşdum. Nəysə orada da vaxtımızı öldürdük artıq. Günəş belə deyim, enmişdi. Elə də çox istidi idi və artıq Bakının yolunu tutmuşuq. Bu ilki istirahətimiz də belə bitdi pakiyə qaydırıq artıq. Bundan sonra inşallah sizlərlə ev vlogları paylaşacağam. Bəlkə də artıq bu istirahət vloglarından sıxılmışsınız, bilmirəm. Amma bu xatirələr də burada qalsın dedim.